Mən Alman adamım Məzahir Şamiroğlu, 1968-ci il dekabrın 27-sində Laçın rayonundan anadan olmuşam. 1992-ci ilin avqustu, 1992-ci ilin may ayında Laçın rayonundan məcburi köçkün düşmüşük. Həmin vaxtdan gəldim, Mirov dağ ətəyində məskunlaşmışıq. O vaxtdan 20 gün sonra mən qayıtmışam öz kəndimizə. Gecə gündüz o dağlarda, o dərələrdə təktənə qalmışam. Sonra bizim Laçın rayonu könüllü batalyonu yaranıb, 811 nömrəli batalyonda döyüşçü olmuşam. Bir neçə vaxt orada döyüşdə olandan sonra 1992-ci ilin avqust ayının 27-sində Laçın bizim evin ailəsi ermənilər tərəfindən qətlə yetirilir. 24 nəfər bir gündə şəhidimiz olub, 9 nəfər yaralımız olub. Bu vaxtda mən müraciət eləmişəm Prezident Heydər Əliyevə. O vaxt Heydər Əliyev mənim şəhidlik statusumu verilməsində göstəriş verib. Mənə şəhid ailəsi statusu veriblər. Şəhid ailələrinin güzəranlarını yaxşılaşdırmaq üçün Azərbaycan Respublikasında qərar verilib ki, şəhid ailələrinə müavinət verilsin. Həmin müavinət verilən vaxtı mənim şəhidlik statusumu ləğv eləyiblər. O vaxtdan indiyənə neçə yerə müraciət etməyəmə baxmayaraq, məhkəməyə müraciət etmişəm. 6 dəfə məhkəmə olub, məhkəmə Laçın rayonundan nümayəndə göndərmişlər. Laçın rayon məhkəməyə nümayəndə göndərmədiyinə görə də məhkəmə iddianı rədd edib. O vaxtdan indiyənə prezidentə, Mehriban xanıma neçə dəfə müraciət edirəm. Müraciətim onlara çatmır. Müraciətimə heç bir cavab verilmir. Laçın rayon icra hakimiyyətinə müraciət etmişəm ki, avqust ayının 27-sində bunu dövlət səviyyəsində, sən özün icra hakimiyyətsin, dövlət səviyyəsində bunu tədbir keçirilsin. Heç bir yerdə belə hadisənin olunması işıqlandırılmır. Mənim müraciətimi belə cavab verir ki, mən bunu dövlət səviyyəsində keçirə bilmərəm. 24 dənə bir rayonun şəhidi bir gündə ola, onu dövlət səviyyəsində tədbir keçirtməyə, onu da icra hakimiyyəti etmədi. Neçə vaxt icra hakimiyyətinə və yuxarı prezident aparatına neçə yerə müraciət edirəm. Həmin müraciətimə heç kim baxmır. Mənim şəhidlərim də bunlardır. Hamısının şəkilini çəkmişəm. Bu şəkilləri bu vəziyyətdə də həmin ərizələrlə göndərirəm. Heç bir reaksiya verilmir. Heç elə bilməm bu vətənin vətəndaşı deyiləm. Bu bir belə qırılan şəhid bu dövlətin vətəndaşı olmayıbdır. Tək bu şəkili göstərirəm. Bax bu şəkildə yanıb bax bu. Palatka deyil bu, daxaldır. Daxal yanıb, kül olub, 6 uşaq bir ananı bir qəbrə qoyulub. O haqda heç bir yerdə işıqlandırılmayıbdır. Azərbaycan Respublikasında bu 24 dənə şəhidi heç bir yerdə işıqlandırılmır. Sizdən xahiş edirəm artıq dərəcədə bunu işıqlandırılmağa kömək edəsiniz.